Salam əziz dostlar və dəyərli izləyicilər. Əslində bu videonu videoda təqdim etdiyim saytı paylaşmışdım, amma bunun xüsusi bir özəlliyi var, onu paylaşmaq istərdim. Deməli siz burada üç xətt hissəsinə daxil olaraq burada testlər bölməsinə daxil olursunuz və məsələn burada biz reading bölməsini seçirik. Məsələn reading bölməsini seçdikdən sonra burada bizim full testlərimiz var, part hissələrimiz var. Məsələn hər hansı bir Cambridge testinin bir kitabını götürürük. Yəni burada ümumi olaraq submit düyməsini basıram və submit düyməsi basdıqdan sonra bizə düzgün cavabları və ən gözəl hissə isə bunun izahatlar bölməsini sizlərə necə deyərlər təqdim edir. Məsələn, burada cavab A-dır. Explain hissəsinə vuraraq siz burada mətnin cavabının niyə görə məsələn A olduğunu tam aydın şəkildə başa düşə bilərsiniz. Bəzən özü hazırlaşan tələbələr üçün həqiqətən də möhtəşəm bir saytdır və məsləhət edirəm istifadə edib mütləq ki yararlanın. Əgər ki kömək dəyəcəksə və siz bu videonu yararlı bilirsinizsə dostlarınızla paylaşmalı